Xeyir olsun dəyərli müəllimlər. Buyurun növbəti sualımızın izahına baxın. Əvəzlik təyin kimi işlənib, əvəzlik zərflik kimi işlənib və əvəzlik mübtəda rolundadır. Baxaq. Aytaç həmin kəndə çatandan sonra Azər qayıtdı. Nə etdi? Qayıtdı. Kim qayıtdı? Azər. Nə zaman qayıtdı? Aytaç çatandan sonra. Çünki çatan feili sifət olduğu üçün həmin müstəqil cümləniz ola bilmir. Birləşmənin daxilində gedir. Sonra deyir, de görüm hansı sənin tapşırığını etməyib? Etməyib kim hansı? Mübtəda rolundadır. Deməli, mübtəda 3-ə uyğun gəldi nə? B bəndi. Qardaşım elə şagirddir. Əşyanın necəliyini bildirir. Necə şagird? Necə şagird? Təyin rolundadır. Deməli, 1-ə uyğun gəldi C. Hələ bilmirsən, haraya gedirsən? Haraya? Zərflik rolundadır. Zərflik 2-yə uyğun gəldi. Zərflik D bəndi. O evə gələrkən Həmid kişi görmədi. Görmədi xəbər. Həmid kişi mübtəda. Nə zaman görmür? O gələrkən. Çünki arkan feili bağlama olduğu üçün burada da əvəzlik müstəqil cümləniz ola bilmir. Deməli, cavab oldu 1C, 2D, 3B bəndi.